Allah. Selam. Ne arzu yaşar kızım? Ben de Murat. Biz bugünden sizinle demeli 4. sınıf testlerin izahını çekeceğiz. İlk kitabımız düşündük ki olsun Çınar Yayınları. Çınar Yayınları mesele halletmeyi öğrenirim. Evet. 4. sınıf. Demeli bu kitaptan lap evvelden ilk sayfadan başlıyoruz. Birlikte izahlar çekeceğiz. Şartımdan okuyacağım. Murat bana kömək eləyəcək. İzahları deməli daha çox şagirdlərimiz üçün çəkirik biz bu izahları. Çalışaq düşündük ki uşaqların şagirdlər dərsə baxanda sıxılmasın və üstə gəldi onlar üçün çox maraqlı olsun. Amma unutmayın ki bu dərslər kömək məqsədi ilə çəkilir. Yəni əgər çətinlik çəkdiyiniz hissələr olarsa videonu açırıq. Çətinlik çəkdiyimiz hissəyə baxır. Başa düşdükdən sonra videonu dayandırıb özümüz yazmağa cəhd edirik. Başlayaq. Deməli, aç Murat. Hı. Okay. Birinci sualını sen gelen götür. Aha, ben okuyorum, sen bana kömekliğe 65.378 ədədində 5 rəqəminin mərtəbə qiyməti neçədir? Əvvəlcə 5 rəqəmi hansı mərtəbədə durur? Onu deyə. 5 rəqəmi minişlər Aha. mərtəbəsində Onda 5 rəqəminin mərtəbə qiyməti neçə olur? dayanır. 5 mi? 5 min. Aha, yazırıq 5 min. Əgər sualın şərtini dəyişib mən desəydim ki 5 rəqəminin mərtəbə vahidi neçədir? O zaman cavab nə olardı? Onda Min. mi? Əgər mərtəbə Evet. vahidini soruşsaydı min, mərtəbə qiyməti deyirsə 5 vur min. Yəni 5 min olardı cavabımız. Aha, ikinci tapşırığa keçək. Oxu. Demək 376.805 ədədini daha doğrusu 376.805 ədədini mərtəbə qiymətlərinin cəmi şəklində yazın. Əvvəlcə Murad ədədi yazaq. Ədəd necə yazılır? 376 min. 300 Aha. 76.805 Beş. 805.5. Ağla. İndi ədədi yazdıq. İndi bunu mərtəbə qiymətlərinin cəmi şəklində necə yazarıq? 376. 300 Aha. 1000 300 mü? Ağla. 200 1000 İstəgəl. istəcək 70 min Düzgün. üstəgəl 6 min Ağla. üstəgəl 800 Hı. üstəgəl Aha. 5 5. Düzdür. 300 min, üstte gel 70 min, üstte gel 6 min, üstte gel 800, üstte gel 5. 5 Yazılarsın, düşersin. Üçüncü teste bakalım. Demek üçüncü teste deyir ki, mertebe bahitlerinin sayı cedvelde verilmiş ədədi sözle yazın. Biz bilirik ki, deməli bu 1, 2, 3, 4, 5 rəqəmli bir ədəddir. 1, 2, 3, 4, 5. Düzdür mü? Birinci hansı ən sondan başlasaq. Deməli orada yazırıq təklikləri. Tercih. Təkliklərimiz neçədir? 45. Aha, buraya yazdıq 5. Daha sonra təkliklərdən sonra. Onluklara Aha. 0. Ağla. Daha sonra. Sonra yüzlükler de 0. Ağla. Sonra. Minniklere 7. Allah. 100 100 minniklere minlikti. Minlikler. 10 Aha. minniklere ise 2. Aha. İndi de okuyabilirsem. Hansı da doğru. 27 mi? 5. Aferin. Dördüncü sualı geçelim. 7, 3, A, 0, 2, 5. Böyle bir ədəd verilir. Bu ədədin rəqəmlər cəmi 25'tir. A'nın yerine hansı rəqəm yazılmalı? Əvvəlcə burada olan rəqəmləri toplayabiliriz. 7. 7 üstəgəl 3 üstəgəl
0 üstəgəl 2 üstəgəl 5 Aha, toplayanda. bərabərdir 17. Aa, indi 17'nin üzerine ne əlavə etsəm cəmirim 5 olar? Necə tap? 25 çıx 17 Aferin, yaz. 25 çıx 17. Deməli, bərabərdir 8. o zaman A'nın yerine hansı rəqəmi yazılmalıdır? 8. Düzdür. Aferin. Daha sonra 5-ci testə baxaq. Aha, deyir ki, 8029 ədədinin rəqəmləri hasili neçəyə bərabərdir? Əvvəlcə 8029 ədədi yaza bilərik ki. 8.29 Düz yazmadım ama bu 829 oldu. 8 8.000 diyor. 1000. Aha. Nöqtəni qoydu. 8.029 Aha. Düzdür. Murat, orada niyə sıfır yazdın bilirsən? Aha. Çünkü Orada her yüzlük verilməmişdi. Aha, belə Yox. deyil. Deməli, 8000 qarşıda olur təkliklər sinifi. Düzdür mü? Bak, təkliklər sinifində 3 dənə rəqəm, hər sinifdə 3 rəqəm olmalıdır. Düzdür mü? İndi təkliklər sinifi 29'dur. 2 rəqəm var. O boş qalan yerə, 3-cü yerə biz 0 yazmalıyıq. Bu olur 8029. İndi 8029 ədədinin rəqəmləri hansılar oldu? 8, 0, 2, 9. Hasil deyəndə 8 nə eləyirik? vur. Aha, misal yazaq. Rəqəmlər hasil. 8 vur. 2 vur. 0 vur. 9. Cavab neçə olacaq? Bərabərdir. Nəyə vursak, hansı ədəd olursa, 0-a vursak, cavab yerində 0 alınır. Ona Aferin. görə Cavab 0 sıfır. yazılır. 6'ya geçecek. Rəqəmləri müxtəlif. Ən kiçik 5 rəqəmli ədəd neçə? Murad, bu sual olar, mən cavab yazdım. Nə olar? Deməli, 1, 2, 3, 4, 5. 5 rəqəmli bir ədəd. Düzdür? Ama bu en küçük adet değil. Ən kiçik ədəd deyil. Deməli, mən yazdım cavab. Çap oldu. Bəs necə eləyəcəyik? Burada sıfır da var Aha. idi. 1, 0, 2, 3, 4. 4. Sıfır qabaqda yazmaq olmaz. Yok, sıfırdan başlayan adet çünkü yoktu. Bunu, indi bu ədədimiz necə oldu? Oxunuşu necə oldu? 10.234. Aferin. 7-ci testimize baxaq Murat. 7. Təkliklər sinifindəki rəqəmlərin cəmi 4 olan ən böyük 4 rəqəmli ədəd hansıdır? Təkliklər sinifindəki rəqəmlərin cəmi. Bax, ya bir şey deyim sənə. Deməli, əvvəlcə sinifləri gəl bir də yadımıza salaq və bu şəkildə ayırsaq bunları. Biz dedik ki, bir var bizdə təkliklər sinifi, bir var minliklər sinifi. Düzdür mü? Her sinifte de, yani sondaki siniflerde 3 rəqəm olmalıdır. Ama qabaqdaki sinifte fərqi yoxdur. Bir rəqəm de olabilir, iki de, üç de. İndi deyir ki, rəqəmlər cəmi 4. Yani ben bura 3 tane elə rəqəm yazmalıyam ki, rəqəmlər cəmi 4 eləsin. Ne yazabilirim Murat? Ağla ne gəlir? Bax, rəqəmlər cəmi 4 eləyən hansı 3 rəqəmlədikləri tanıyırsan, məsələn. Məsələn, bir ilə hansıncı Bir qaldı bilərik? 121 Olar. Sonra 103 103. Əla. Sonra sonra 130 olar. 130 Aha. olar Burada 1 ve 2'nin 112 əla. olar. Sonra başqa yadıva sal. Məsələn 112. A, 112'ni yazdı. Yazmışım. Sonra onda 2 ilə düzəldə indi. 2'nin yanına nə yazsaq məsələn? 220 Olar. 202 Olar. Sonra. 211 Süper. İndi üçünü düzeltebilir miyim? olay Aha. 301 Bir. Sonra. 310 Aha. Bir de. 4.400'den Bunların içerisinden büyük hansı oldu? 400 Demeli bura olacak. 4. 4 Bunu daha tez de diyebilirdik. Rəqəmlər cəmi 4 deyirsiniz. Bura 4 yazıp. Diğerlerine 0 yazsak. İstədim bir sən düşünəsən. Yaxşı, indi ən böyük 4 rəqəmli ədəd yazmaq üçün də buranı bildik ki 400-dür. Ən böyük deyirsə bura və bu boş qalan yerə ən böyük rəqəm yazmalıyam. Neçə yazıram? Deməli onu da yenidən oxuyaq. Təkliklər sinifindəki rəqəmlərin cəmi 4 olan ən böyük 4 rəqəmli ədədimiz neçə oldu? 9.400. 9000.
400. Aferin. 8. Aha, buyur. 8. 8. Bir verilmiş ədədi modeli göstərmək üçün, modelde göstərmək üçün neçə dənə dairə əlavə edilməlidir? Birinci de burada 4 dənə dairə Dörtte. var. Düzdür mü? Düzdür. Ve ikinci de 6 yazıb ama 3 dairə var. Biz bura 3 tane daire əlavə Aha. İkinci, üçüncü de 0 eləməliyik. yazdı. Sıfır düzdür. Aha. Dördüncü de bir tane əlavə eləməliyik. Çünkü burada 2 tane verilib. Aha. Qalanlar da ise düzdür. İndi biz cəmi neçə dənə dairə əlavə Dört elədik? tane. 4 dənə. Cavab olur. Dört. 4. Düzdür. Keçək növbəti səhifə. Gördüm. 9. Təhriklər sinifindəki ədəd 314. Minliklər sinifindəki ədəd 18 olan ədəd neçədir? Murad, sinifləri yadınıza sala. Gəl əvvəlcə mən sənə kömək edeyim bir şeydə. Deməli, dedik ki, bunları bu şəkildə yazsaq. Arxada olan sinifimizin adı nədir? Təhriklər. Təklikler. Qarşıda olan sinifimizin adı Minik. minliklər. İndi buyur. Təhriklər sinifinə yaz. Təhriklər sinifinə neçə yazırıq? 314. Aha, yazdıq. Milliklər sınıfını neçə yazırıq? 18. 18. Düz. Bu ədəd neçə olduğunda oxumuşuq? 18.314. Aferin. Düzdür. 10. suala keçək. Sonra. 730. 7507 Bunda milliklər ədədində sınıfındaki rəqəmlərin minliklərin hasili. İndi Murat, bunu sınıflara ayırıb bayaqçı kimi. ayrı Hı. filan. Əla. Təhriklər Bura sınıfı. təklikler, Təhriklər. Aha. bura ise minliklerdi. Düzdür. Təhriklər sınıfındakı ədəd neçə olacaq? Təklikler 507, Aha. Milliklər. 737, 737. 737. İndi milliklər sınıfındakı rəqəmlərin hasilini necə tapaq? Yetti. Aha. Rəqəmləri Aha. vuruq. Aha. Yetti vur 3 vur yetti. Hesapla. 7. Yetti vur 3 21. 21'i 7'ye vurmak asalt yolu. Aha. Biri 7'ye vuruq 7. İkin de 7'ye vuruq 14. Çok sağ olun. Çok sağ 147. olun. Aferin. Devam edelim. Düz 11, 12. Aha. 214.790 ədədindən mərkəbə qiymət en büyük rəqəm neçədir? Əvvəlcə ədədi yaz mənə. 200. 214.790. Aha. İndi burada en büyük mertebe kıymet en büyük olan ədəd hansıdır? Əvvəlcə soruşuram. En büyük mertebe kıymet en büyük olan ədəd 2.000. 2000 dəqiqdir. Səhv edin axı. 2000 mertebe vahidi nədir? Təklik, Qiymət onluq, dedin yüzlük, sen. minlik. 10 minlik, 100 100 minlik. minlik. Onda ne olur? Min, 100 minlik. Aha. Düz deyilsin. En büyük rəqəm, mertebe kıymet en büyük olan rəqəm hansıdır burada? Rəqəm. Rəqəm Ah, 2. 2'dir. Əla. Yani 2'nin mertebe kıymeti neçədir ki en büyük götürdük? 100 minlik. Aha. 2'nin mertebe kıymeti onda neçə olur? Yani cevap olur. İki, en büyük mertebe. Deyir ki, mertebe kıymeti en büyük rəqəm. 9'un mertebe kıymeti 10'du. 7'nin mertebe kıymeti 100'dü. 1000'di. 10.000'di. 100.000'di. En büyük onda neçə oldu? 2. 2. 2'de. Düzdür. 12. teste bakalım. 129.000. 508 ədədində 10 minliklər mərtəbəsindəki rəqəm neçədir? Əvvəlcə ədədi yaz görək. 129.508. 129.508. Aha. Aha, indi 10 minliklər mərtəbəsindəki rəqəm. 10 minliklerin Sondan başlaya başlaya sayaq. 8 nədir? Təklik, teklik, onluk, onluq, yüzlük, yüzlük, minlik. minlik, 10 Aha, 10 minlik, millilik mertəbəsindəki rəqəm neçə oldu? 2. 2. Düzdür. Aferin. Növbəti testə keçək. 13. Aferin. Görürsən.
Küçüldüm. Ha. Bir modeli verilmiş ədədin oxunuşunu yazın. Əvvəlcə gəl, sən yaz birinci rəqəmi yaz, sonra başlayıb oxumağa. 2 dama, sonra 5 dama, Beş dairə, dama. sonra 0 dairə, sonra 6 dairə, o birilərində 3 dairə. İndi ədədi oxuyabilirsin. 250.633. Aferin. Keçik 14'e. Ədədimiz 81.131 31 ədədində ədədində tekrarlanan rəqəmin mərtəbə qiymətlərinin cəmi. Tekrarlanan rəqəm neçədir? Burada. bir 1. İndi yazırıq. Mərtəbə qiymətlərinin cəmi. Bir dənə təkliyimiz var. 1. bir Sonra bir istəcə dənə nə var burada? Üçüncü o rəqəm birdirsə. yüzlük 100'lük. 100. Bir de dördüncü rəqəmimiz 1. minlik Bir de mi? Bunları toplayanda neçə olur? beraber 100.001 Düzdür. Sağla. silek 15. Oxu. 4, 4, 5, 5, hemen okuyayım. 4, 5, 6, 1 rəqəmlərinin hər birindən bir dəfə istifadə etməklə düzəldilmiş ən böyük dörd rəqəmlə ədəd neçə? Ən böyük deyilmir. Ən ən böyük. böyük. Bu rəqəmlərin arasında ən böyüğü 6, digəri 5, digəri 5, ən kiçiyi isə Onda 1'dir. ədədin oxunuşunu Ədəd isə 6541'dir. aferin. Ve sonuncu sualımız 16. Deyir 147.054 ədədini rəqəmlərlə yaz. 7 147.000 min min sözü gördük nöqtə qoruq. 54 0 54 Düzdür. Niyə ora sıfır əlavə etdik? Təkrar deyirik. Çünki təhliklər sinifində neçə rəqəm olmalıdır? 3. 3 54'te 2 rəqəm olduğu için boş kalan yere 0. 0 Yani tutaq ki biz bunu uşaqlar böyle yazsaydık. 147.054 yazıp bura 0 yazsaydık. Artık bu 54 olmur. 540 olur. Oxunuş tərklənir. Ona göre 0'ı karşıya yazırıq. Bu da bizim oldu 16. ve sonuncu bir test birde sonuncu tapşırığımız. Deməli, inşallah növbəti izahlarda görüşərik. Bilmirəm izahlarımız xoşunuza gələcək ya yox. Biz sabah test 2'nin izahını paylaşacağıq. Uğurlar, inşallah növbəti izahlarda görüşərik. Allah'a emanət olun. Sağ Sağ olun. olun.